Ötən şənbə günü Naxçıvanda ilk dəfə olaraq yer saatı 2019 ekoloji kampaniyası keçirilib. Əməkdaşlarımız da həmin kampaniya çərçivəsində keçirilən aksiyada iştirak ediblər. Yer saatı ekoloji kampaniyası çərçivəsində hər il milyonlarla insan dünyanın hər yerində işıqları söndürərək planetimizə qarşı qayğı, sevgi nümayiş etdirirlər. Geri sayım başladı və gördüyünüz kimi artıq 5 saniyədən sonra işıqlar söndürüləcək və hər tərəf qaranlığa qərq olacaq. Mən istəyirəm ki, gələn ildə belə bir tədbir keçirilsin və mən ailəmlə gələn il bu tədbirdə iştirak edeyim və bir saat ərzində bütün elektriklər keçsək. Bu aksiyaya Azərbaycan 2011-ci ildən qoşulsa da ilk dəfə olaraq Muxtar Respublikamızda bugün bu kampaniya keçirildi və gördüyünüz kimi işıqlar söndürülüb və yüzlərlə insan Təbriz Otelinin qarşısında bu aksiyanı, ekoloji kampaniyanı birlikdə qeyd edirlər. Çox gecəyə, çox qıza, yağış mayını olmuruz əylənməyimizə. Ümit varam ki, yəni bu Naxçıvanda daha da gələcək illərdə genişlənər. Yəni, hər kəs bu enerjisə qənaətində, yəni çalışar şəhsiz. Həlçən ki, yağış yağır, yağış yağmasaydı daha möhtəşəm olardı. Yağış yağmasaydı daha möhtəşəm olardı, amma yəni Naxçıvan gəncləri, yəni fəallıqlarını göstərdikləri üçün, yəni daha fəal olduqları üçün yağışın yağmağına baxmayaraq, yəni yenə də buraya yığıldılar, yəni siyasətə qoymadılar, sağ olsunlar. Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun təşkilatçılığı ilə Yer Saatı kampaniyası çərçivəsində velo yürüş, rəqs qruplarının rəqsləri, fasiləsiz musiqi nömrələri və digər sürprizlər gənclərin marağına səbəb olub. Gənclik demək, əyləncə demək, sevinç demək. Elə gördüyünüz kimi gənclərdə bu aksiya çərçivəsində yağışa, soyuğa aldırmadan rəqs edirlər, əylənirlər. Bu aksiya çox əhəmiyyətli bir aksiyadır. Elektrik enerjisindən istifadə, ümumiyyətlə nəzərə alıb enerjiyə qənaətlə istifadə etməyi nəzərdə tutan bir aksiyadır və buna diqqəti çəkmək məqsədilə həyata keçirilir. İlk dəfə Naxçıvan gəncləri bu cür bir aksiyada iştirak elədi. Havanın yağışlı və soyuq olmasına baxmayaraq keçirilən aksiya çərçivəsində iştirakçılara iaşə xidməti də göstərilir. Qeyd edək ki, Yer Saatı aksiyası İmumdünya Vəhşi Təbiət Fondu tərəfindən hər il keçirilən beynəlxalq tədbirdir. Həmin iştirakçılar hər kəsi həyati əhəmiyyət daşımayan bütün elektrik cihazlarını bir saatlığa söndürməyə çağırır. Bununla da dünyada iqlimin dəyişməsinə diqqət ayırmağa çalışılır. Hər il aksiyada milyonlarla insan iştirak edir. Azərbaycanda da rəsmi olaraq 2011-ci ildən Yer Saatı kampaniyası qeyd edilir. Məşhur binaların fasad işıqları bir saatlıq söndürülür və bu rəmzi hərəkətlə aksiya iştirakçıları enerjiyə qənaəti təşviq edirlər. Xanım Rüstəmzadə, Emil Haqverdiyev, Bəhruz Sənifəyev, Ramin Salvasadə, Xəbərlər.